Son hadiseleri müzakirə etmək üçün bir telefon bağlantımızda olacaq. Millet vəkili Namiq Həmzəyev bizi xəttə... Namiq Həmzəyev bizi xəttə gözləyir deyirlər. Salam Naqif müəllim, sabahınız xeyir. Və ilk sualım belə olacaq. Ümumiyyətlə, hazırki dövrdə Türkiyənin Azərbaycanın mənəvi dəstəyi niyə bəzi dairələri qıcıqlandırır? Türkiyə-Azərbaycan münasibətləri bir bənzəri yoxdur. Bu qardaşlıq münasibətləridir və çox hər tərəfli strateji müttəfiqlikdir. Və istənilən məsələdə həmişə Türkiyə Azərbaycanın yanında olub, Azərbaycan isə Türkiyənin yanında olub. Ulu öndərimizin söylədiyi kimi iki dövlət, bir millət. Bir millətdik və bu baxımdan da bu haqq davasında da Türkiyə bizi yalnız qoya bilməzdi və Türkiyə dövləti ilə ilk gündən hətta iyul ayında toz təxribatları zamanı da açıq-aşkar Azərbaycanın mövqeyini dəstəklədi. Həm danışıq masasında, həmçində yeri gələrsə döyüşdə də Azərbaycanın dəstəkləyəcəyini söylədi. Bu günlərim Azərbaycan Türkiyə mənəvi dəstək olur. Türkiyənin Azərbaycanın yanında olması təbii ki, digər gücləri qıcıqlandırır. Digər müttəfiq dövlətlər də var ki, Azərbaycanın bu haqq davasında bizə açıq dəstək verirlər, mənəvi dəstək verirlər. Çünki Azərbaycanın ərazi bütövlüyünün təsdiqləyən BMT-nin 4 qətnaməsi var və bu dövlətlər də bundan çıxış edərək Azərbaycanın haqq davasında dəstək verirlər. Bilinir ki, yəni ümumiyyətlə, son hadisələr onu göstərir ki, bu doğrudan da ermənilərdə qıcıq yaradır, çünki tək qalıblar. Amma biz döyüşü öz gücümüzə aparırıq, ümumiyyətlə, heç bir əlavə dəstəyə də ehtiyacımız yoxdur. Ümumiyyətlə, belə yalan xəbərlərin yayılmasında Ermənistanın fikri nədir, məqsədi nədir? Çox təəssüf olsun ki, ermənilər yalan informasiya yaymaq, təxribat xarakteri informasiya yaymaqda ustadırlar və onlar da dünya ictimaiyyətinin diqqətini yayındırmaq, bu məğlubiyyətlərini örtbasdır etmək və müxtəlif bəhanələr tapmaq istəyirlər. Onlardan da biri budur. Ancaq bizim əlimizdə faktlar var ki, ermənilər Liviya, Suriya və İraqda olan PKK və Asalat terrorçuları, erməni əsrlə terrorçuları məhz gətiriblər Dağlıq Qarabağa, həmçinin bilirsiniz, Yilvandakı hadisələrdən sonra artıq onlar bizim müqəddəs şəhərimiz, tarixi şəhərimiz Şuşaya, hətta Livandan olan erməni əsilli şəxsləri də köçürdürdülər, ailələri köçürdürdülər. Ona görə də bizim hansısa bir ordunun və yaxud dövlətin dəstəyinə ehtiyacımız yoxdur, hansısa bir muzlara ehtiyacımız yoxdur. Çünki bizim ordumuz güclüdür, bizim xalqımız Ali Baş Komandanımızın ətrafına sıx birləşibdir. Bizim hələ ehtiyatda olan yüzlərlə zabit və əskərlərimiz var. Bu baxımdan da bizim başqa hərbi dəstəyə ehtiyacımız yoxdur. Bizi, müttəfiqlərimiz bizi mənəvi olaraq dəstəkləyirlər. Biz də öz haqq davamızı, haqq müharibəmizi, vətən müharibəmizi aparırıq. Və qazanacaqıq da. Naqif müəllim, ümumiyyətlə, Minsk qrupunun son hadisələrə münasibəti də bir mənalı qarşılanmır. Ümumiyyətlə, münaqişənin ədalətli həlli üçün onlardan hansı addımlar gözlənilir? İyul təxribatları, daha sonra avqust ayındakı ermənilərin təxribatı və sentyabr ayının 27-sində yenidən bizim dinç əhalimizi, dinç vətəndaşlarımızı atəşə tutmaları və onları həlak etmək, onları öldürmələri artıq bizim səbrimizin kasasını daşıtdı və Azərbaycan ordusu əks həmlə hücumlarına başladı və ATƏT-in Minsk qrupu təsir olsun ki, bugünə qədər öz öhdəliyini yerinə yetirə bilməyibdi, bunlar öz mandatlarından doğru düzgün istifadə edə bilməyibdi. Mən düşünürəm ki, bugünlərin Fransa faktik olaraq erməni tərəfini müdafiə etməklə bu mandatdan özləri könüllü olaraq imtina etməlidirlər və bu ATƏT-in Minsk qrupunun formatı mütləq dəyişməlidir. Onsuz da biz torpaqlarımızı işğaldan azad etdikdən sonra ATƏT-in Minsk qrupuna ehtiyac qalmayacaqdır. Və mən düşünürəm ki, biz Ali Baş Komandanımızdan söylədiyi kimi bu mübarizəni axıra kimi aparacaq və torpaqları işğaldan tam azad edəcəyik. Daha sonra təbii ki, istənilən müharibənin, istənilən döyüşün sonu sülhlə tamamlanır. Daha sonra isə artıq o sülh məsələsini biz müzakirə edə bilərik. Çox sağ olun, təşəkkür edirik. Qeyd edim ki, millət vəkili Naqif Həmzəyev bizim telefon bağlantı yaratdıq, onunla söhbət apardı.